Bugün Milli Məclisin növbəti plenar iclası keçirilib. İclasın gündəliyinə 12 məsələ daxil edilib. İclasda Hesablama Palatasının illik hesabatı müzakirəyə çıxarılıb. Hesabatı təqdim edən Palatanın sədri Vüqar Gülməmmədov 2022-ci ildə 6 nəzarət tədbiri üzrə materialların Baş Prokurorluğa və Dövlət Təhlükəsizliyi Xidmətinə göndərildiyini bildirib. Müzakirələrdən sonra Hesablama Palatasının illik hesabatı və digər qanun layihələri səsə qoyularaq qəbul edilib. Azərbaycan Respublikası Baş Prokurorluğu yanında Korrusiya Qarşı Mübarizə Baş İdarəsindən təqdim edilmiş məlumatı əsasən, Hesablama Palatası tərəfindən göndərilmiş materiallar əsasında bir tədbir üzrə vurulmuş ziyan ödənildiyindən cinayət işinin başlanmasını rədd edilməsi haqqında qərar qəbul edilmiş, 3 tədbirlə bağlı cinayət işi üzrə istintaqın davam etdiyi bildirilmişdir. 2022-ci ildə nəzarət tədbirləri üzrə hüquq mühafizə orqanlarının verdiyi məlumatı əsasən 1,9 milyon manatın vəsaitin ödənilməsi təmin edilmiş, bu istiqamətdə işlər davam etdirilir.